bumerang, atılan zaman fırlanarak dönüp atıcıya kayıtması için hazırlanan hamar aerodinamik aletti. O, Avstraliyanın yerli ve aborigen əhalisi tərəfindən istifadə edilən ov silahı olub. Tədricən idman ve eğlencə məqsədləri için de istifadə olunmağa başlanıb. Avstraliyada tapılan ən qədim yerli bumerangların 10 min il yaşı var. Bumerangların istifadə olunmasını təsvir edən mağara təsvirləri aşkar edilib. Bunlarda bumerangların çox güman kengurular ve diğer heyvanların üzerine atılması təsvir edilir. Kəşf edilmiş ən qədim mağara təsviri təxminən 50 min il əvvələ təsadüf edir. Bumeranglar ya birbaşa düz uçur, ya da atan şəxsin tərəfinə geri dönürdü. Bumeranglar bir növ fırlanan qanadlar kimidir və adətən düz olurlar. Yüksək fırlanma ilə atıldıqda o düz xətlə deyil, əyri trayektoriya ilə uçur. Və xüsusi atış üsulu onun başlanğıc nöqtəsinə qayıtmasına imkan yaradır. Bəs bumerang atıcı şəxsə necə qayıdır? Geri qayıdan bumerangın bir bucaq altında birləşən iki və ya daha çox qolu ya da qanadı olmalıdır. Hər bir qanad aerodinamik profil şəklinə sahibdir. Bu da uçuş zamanı fırlanan bumeranga daşıma qüvvəsi verir. Giroskopik presesiya əşyanın bir oxun ətrafında fırlanmasına səbəb olduğu fenomendir. Bu fenomen fırlanma ölçüsünün öz oxu üzərində əyilməsinə və başlanğıc nöqtəsinə qayıtmasına səbəb olur. Sağaxay insanlar və solaxaylar üçün bumerangın atışı fərqli olur. Sağaxay atıcılar üçün bumerang saat əqrəbinin əksinə olan istiqamətdə atılır. Bumerangın uçuşu da beləcə saat əqrəbinin əksinə olan istiqamətdə olur. Solaxay atıcılar üçün bumerang onun tam güzgü əksi halına salınır. Belə ki, aerodinamik profil şəklində sətlərin sol tərəfdəki qanadları ön tərəfdə olur. Bu da bumeranga sol əllə atıldıqda daşıma qüvvəsi verir və saat əqrəbi istiqamətində hərəkət etməsini təmin edir. Bumeranqların tarixən ovçuluq üçün istifadə olunmasına baxmayaraq, onlar uzun müddətdir ki, idman üçün də istifadə edilir. Belə ki, hər iki ildən bir bumerang üzrə Dünya Kuboku turniri keçirilir və orada iştirakçılar müxtəlif yarışlarda öz güclərini sınayırlar. Bunlara Aussie raundu da daxildir, hansında ki, atıcılara atdıqları bumerangların 50 metrliyi dairəni keçməsinə və sonra yenidən mərkəz nöqtəyə qayıtmasına 5 şans verilir. İngiliscə Maximum Time Aloft və ya MTA adlanan yarışda isə atıcılar bumeranglarının uçuş zamanı havada olduqları müddətin uzunluğuna görə xal qazanırlar. Bununla yanaşı, digər yarışlara dəqiqlik, dözümlülük, sürətli tutuş, həmlələ tutuş, janglyorluq və uzun məsafə daxil.